Gəlin bu üç birləşməni sizinlə öyrənək. В этот город. Bu şəhərə. Куда sualına cavab verir, istiqaməti göstərir. В этом городе. Bu şəhərdə. Harda, где sualına cavab verir. Из этого города, bu şəhərdən. Откуда sualına cavab verir. Məsəl üçün, mənə lazımdır bu şəhərə. Мне нужно в этот город. Mən bu şəhərdə yaşayıram. Я живу в этом городе. Mən şəhərdən çıxmışam. Bu şəhərdən çıxmışam. Я выехал və yaxud выехала из этого города. Gündəlik həyatınızda istifadə elədiyiniz cümlələrin rus dilində bilməyini istəyərdinizmi? Mütləq şəkildə ikinci kitabımı əldə edin və hər axşam axşam saat 12-də canlı yayımları buraxmayın ki, gözəl nəticə əldə edəsiniz. Yəni bu kitab sizə gündəlik həyatınızda harda olmanızın asılı olmayaraq kömək edəcək. Dünyanın harasında yaşayırsınız, yaşayın, hər yerdən əldə edə bilərsiniz. Çünki PDF elektron variantdadır. Sadəcə aşağıda olan nömrəyə yazmaq kifayət edir.